əlli hesabatımla qarşınızdayam. Ötən illə müqayisədə bu il oxuduğum kitabların sayı düz 2 dəfə artıb. Koronavirusun uzaq olsun. Ümid edirəm mənim halımda da kəmiyyətin keyfiyyətə keçməsi qalını keçərlə olacaq. Ümumilikdə 50 kəsər oxudum. 30-u rusca, 19-u Azərbaycan dilində, 2-si türkçə və 1-i ingilisçə. Əsərlərini mütaliə etdiyim 42 yazçı arasında 32-si kişi, 10-u qadın oldu. 9 kitabı elektron formatda, qalanlarını fiziki kitabdan oxudum. Əsərlərlə bağlı təəssüratlarımı siyahı şəklində şəxsi bloqunda yerləşdirmişəm. Bəzi əsərlərlə bağlı rəylərim 2 səhifəlik olsa da, bəzilərində 2-3 sətirlə kifayətlənmişəm. Əgər marağınıza səbəb olsa, linki məlumat bölməsinə yerləşdirəcəm, göz atarsınız. Bəlkə bu il fərqli zamanlarda eyni kitabları oxumuşuq, kim bilir. 2020-ci il mənim üçün ilk növbədə yarımçıq qalmış kitablarım başa çatdırılması ilə oldu. Neçə illərdir müxtəlif səbəblərdən təxirə saldığım, imkan tapıb oxuya bilmədiyim 5 romanı bitirdim. Bunlar Robert Frost'un Then and Thomas Ket tamir əsəri, William Faulkner'ın Səs və qəzəb romanı, Arthur Hailey'nin Airport romanı, Lian Maryati'nin Böyük kiçik yalanlar əsəri və Doris Lessing'in Martha Quest romanı oldu. Qeyd etdim, ilk 2 romanı oxuduqdan sonra özümlə dəhşət fəxr etdim, gedib-gəlib özümü təriflədim. Mariarti gözləntilərimi artıqlaması ilə doğrultdu. Digər ki, Doris Lessing və Arthur Hailey öz aralarında hansımız daha darıxdırıcı yazırıq müsabiqəsi keçirdilər və qalibimiz Hailey oldu. Amma onun da bir xeyri də idi. Sayəsində istisnalar romanının nə olduğunu öyrənmiş oldum. Keçək digər kateqoriyalara. Yaradıcılığı ilə çoxdan tanış olmaq istədiyim, ancaq buna heç bir imkan tapmadığım yazıçılar kateqoriyasının bu ilki qonaqları Ağ libaslı roman əsəri ilə Oliki Collins, Uyuxlu dərə povestilə Washington Irving, 12 stul və qızıl dana əsərləri ilə Ilf və Petrov, 7 piyesilə Artur Miller bura daxil idi. Hamısı mənim oğlum idi. Komyajorun ölümü vaxta gətirən adam, qiymət, dünyanın yaranışı və başqa-başqa işlər, ağır sınaq, körpüdən görüntü, studenrlər əsəri ilə Yusuf Vəzir Çəmənzəminli, 4 yerə bölünmüş portağalın 5-ci dilim əsəri ilə Joan Harris və kişisiz evromanı ilə Hanrirx bel oldu. Ən çox İleyif və Artur Miller ilə tanışlığıma şad oldum. Vaşinqton Irvinq gözlədiyim kimi qorxutmadı. Əvəzində Uki Collins gözlədiyimdən artıq həyecanlandırdı. Studentlərdən sonra Çəmənzəminli ilə tanışlığımı daha xeyirxah vaxtlara saxladım. Heinrich Böll isə bir daha təsdiqlədi ki, Alman ədəbiyatını yalnız Vilayət Haciyevin tərcüməsini oxumaq lazımdır. Joan Haris ilə yolumuza çox yaman davam edəcəyik. Növbəti kateqoriya, birinci tanışlığım elə də uğurlu olmadığı üçün ikinci dəfə şans verdiklərim adlanır. Bəs burada kimlər var idi? Carolina əsəri ilə Neil Gaiman və Qızlar şəhəri ilə Elizabeth Gilbert. Carolina Gaimanla bağlı fikrimi dəyişə bildi ancaq qızlar şəhəri Elizabeth Gilbertlə bağlı fikrimi dəyişə bilmədi. Əksinə, daha da möhkəmləndirdi. Böyük danışmaq kimi çıxmasın, deyəsən Gilbertdən daha heç nə oxumayacağam. İndi isə bir öncəki kateqoriyaya əks kateqoriyanı qeyd edəcəm. Uğurlu tanışlıqdan sonra növbəti dəfə müraciət etdiyim yazıçılar. Bu siyahında Şpil romanı ilə William Golding, Çempionlar üçün səhər yeməyi əsəri ilə Kurt Vonnegut, Oğlum bu dünyanın yaranışı barəsində nə bilməlidir və burada Brit Marie olub əsərləri ilə Frederick Backman, Qəbrinizə tüpürməyə gələcəm povestilə Boris Vian, fantazi janrında qələmə aldığı romanı, Bastırılmış nəhəng romanı ilə İçi quru, Piləkəndəki qadın povestilə Berham Schulzing, Tələb yəsi ilə Agatha Christie oldu. Christie-nin tələb yəsi klassik ingilis detektivlərinin yaxşı nümunə Golden əsəri isə Milçəklər krallığı qədər təsirli olmadı. Çempionlar üçün səhər yeməyi Vanya Qotun üslubu ilə bağlı fikirlərimi dəqiqləşdirməyə kömək oldu. Bakman həmişəki kimi bu dünyada hələ də yaxşılığın, yaxşı insanların olduğuna inandırdı. Məncə bir daha vurğulayıram, məncə İşiqura distopiya janrında əsərlər qələmə alsın, çünki tentec janrı ilə eksperimenti elə də uğurlu değildi. Şlinka gəldikdə isə onun mənə təsirinə artıq öyrəşmişəm. Bilirəm ki, var olacaq, yox olacaq, amma qiraətçi kimisi bir də olmayacaq. Viyana gəldikdə isə onun günlərin köpüyü romanından nə qədər zövq almışdımsa, qəbrinizə tüpürməyə gələcəyim romanından bir o qədər iyrəndim, sözün əsl mənasında. Təsadüfə deyil ki, bu povest yazçının qatili hesab edilir. Yenə sözün əsl mənasında. Exprompt əldə olanlar kateqoriyasında Don Casmurro romanı ilə Machado de Assis, Armudlu düzəngahı ilə Nana Ekstivishvili, Solokhay qadın hovest ilə Peter Hanke və qəğayı Jonathan Livingston Priestley ilə Richard Bach oldu. Don Casmoro romanının pandemiyadan öncə qiymətini bilmədiyimiz, azad və xürram həyatımızda keçirilən beynəlxalq kitab sərgisindən əldə etmişdim. Machado de Assis hər dəfə yazçının adını deyəndə istərsizəmiz məshedəbə yatmağa düşür. Nəysə Machado de Assis Latın Amerikası ədəbiyyatından oxuduğum yazçılar arasında yeganə yazçı idi ki, onun əsərini bitirdikdən sonra özümü çirkli və pinti hissetmədim. Ötən düş armudlu düzəngahının reklamı tez-tez Instagramda qarşıma çıxırdı. Əsərin sujeti internet uşaqlarının çətin həyatı diqqətimi çəkmişdi. Amma roman bədii əsərdən daha çox jurnalist araşdırmasına oxşadı. Qaqayı Jonathan Livingston isə karantin rejimi yumşaldıldıqdan sonra ilk bazarlığımda əldə etdiyim kitablar arasında idi. Britça janrında oxuduğum əsərlər arasında öz layiqli yerini tutdu. Hank Kenin solaxı qadın povestiyası isə "Bu ilki nə yerdəsən, nə göydəsən, ağa bala" mükafatına layık görüldü. klik silsilə əsərlər kateqoriyasından köhnə tanışlarla yanaşı yenilər də əlavə olundu. Helen Fieldingin Bridget Jones seriyasından Bridget Jonesun körpəsi, Woodhouseun Gib seriyasından Səhər sevinci və Safonun unudulmuş kitablar qəbristanlığı seriyasından küləyin kölgəsi və mələyin oyunu əsərləri oldu. Bridget Jonesun körpəsi eyni adlı filmin ssenarisindən çox fərqlənir. Mənim etdiyim səhvi təkrarlamayın. Kitab böyük bir məyusluq mənbəyidir. Bu ilin ab havasındandır, ya nədir bilmək ram, Jeffs və Wooster seriyası da üzümü güldürmədi. Ya da indiki vəziyyətimizin yanında ingilis yumoru da aciz qalır. Safonun öldünmüş kitablar qəbristanlığına daxil olan digər iki romanını da oxumaqdan qəti qərarlandım. Qəlib çatdıq zövqünə inandığım şəxslərin tərifinə əsasən aldığım kitablarım. Burada Terry Pratchettin xalis pişiəsəri, Shen Qingxu'nun Anam sənə əmanət romanı Və şon weiterling kitab satıcısının gündəlliyi əsəri yer aldı. Xalis pişik və kitab satıcısının gündəlliyi gözləntilərmi artıqlaması ilə ödədiyi halda, Anam sənə əmanət əsərini yasta ağçıd qadınların dil deməsinə oxşatdım. Müəllif oxucuda göz yaşı çıxarmağa israrlı idi. Mənim də belə dirəşən yazıçılardan nədənsə xoşum gəlmir ya da kəfmin olmayan vaxtıma düşdü. Bu il rus klassikləri kateqoriyasından Mikhail Bulqakovun Qaçış və Kabbala mövünü piyəslerini Anton Çehovun Qağayı, Vanya dayı, Albalı və Üç bacı piyeslərini və Dostoyevskinin Cinayət və Cəza romanını oxudum. Ötən il Buqakovun daha böyük əsərləri ilə tanış olmuşdum. Bu il həmin külliyatdan qalan 2 piyesini oxudum. 2 piyesi müqayisə etsəm, fransız dramaturqu Mallyerin həyatından, səhnə faciəsindən bəhs edən Kabala mövmunu daha çox bəyəndim. Çehovun hekayələrini toxdan oxumuşdum. Bu il də bacım onun dram əsərlərinin yer aldığı külliyatı hədiyyə və bu imkandan maksimum yararlandım. Qağayı isə sevimli piyeslərimdən birinə çevrildi. Dostoyevskinin böyük beşliyindən İncoddan sonra oxuduğum ikinci romanın Cinayət və Cəza oldu. Ümid edirəm bu beşliyi yaxın illərdə başa çatdıracağam. Gəldik çatdıq sonuncu kateqoriyaya. Çərəzlik əsərlər kateqoriyasına. Bu dəfə Can Yılmazın klişe həyatlar mətbəəsindən Pukka'nın Yaxşı, bəs indi əsərlərinə. Blake Pierce-ın o bilsə idi, Leyla adların kağız ququşu və Mike Omer-in qatilin ağlı əsərlərinə yer verdim. Klişe həyatlar mətnivəsi 20 hekayədən ibarət kiçik bir kitabdır. Aralarında 1-2 dənə yaxşı hekayə var idi. Məncə Pukka yaşadığıca gündəlik yazmağa davam edəcək və mən də həmin gündəlikləri almağa, oxumağa davam edəcəm. Bu da mənim utanc verici həzmim olsun. Cute Pleasure belə tərcümələdim. Blake Pierce-in o bilsəydi detektivi romanı, FTV agenti Kate O's haqqında olan silsilənin birinci əsəri idi. Ümidli idim ki, bu əsər mənim çox xoşuma gələcək və mən seriyanı davam etdirəcəm. Ancaq yenə alınmadı. Dəyəsən Çingiz Abdullayevun axı tutdum. Kağız ququşu triller kimi başlayıb, qəfil romantik dramaya Daha çox romantik komediyaya çevrildi. Həmin mətni başqa cür necə qiymətləndirəm bilmirəm. Bu il oxuduğum ən zəif əsərlərdən, ən bayağı mətnlərdən biri idi, ta ki Mykomerin Qatilın ağlı əsərini oxuyana qədər. Sağ olsun Omer, şkalanı daha da aşağı saldı. Ümumiyyətlə 2020-ci ili bir kitabla xarakterizə etməli olsam, Bu Artur Helinin aeroport əsərlərlər. Niyə? Çünki hər ikisini bəyənmədim. Həm 2020-ci ili, həm əsəri. 2020-ci ildə darıxdırıcı keçdi. Helinin üslubu da çox darıxdırıcı idi. Əsərdə də problemlər üst-üstə qalaqlanırdı. 2020-ci ildə çətinlik arxasınca çətinlik gətirdi. Bu il oxuduğum əsərlərin top 5-liyi isə bu şəkildə oldu. 5-ci yerdə Artur Millerin Qeymət piyəsi yer aldı. 4-cü yerdə Anton Çexevin Qəğayib piyəsi qərarlaşdı. 3-cü yerdə Safonun küləyin kölgəsi əsəri, 2-ci yerdə Porsinqin "Dən və motosiklet təmiri sənəti" və nəhayət 1-ci yerdə Baytelin "Kitab satıcısının gündəliyi" əsəri. İndi isə keçək bu ilki yeniliklərə və dəyişikliklərə. Həyatımda tab karandaşla oxuyanlarda ümumiyyətlə mütaliə vərdişlərində nə kimi dəyişikliklər oldu? Əvvəlcə saytdan başlayım. Saytdan artıq ikinci cədvəlimizi yerləşdirdik. Birinci cədvəl bu vaxta kimi oxuduğumuz əsərlərin birinci və sonuncu cümləsinin yer aldığı siyahı idi. İkinci isə həmin əsərlərin adının ekranlaşdırıldığı filmin və AMD-mə keçidlərinin yer aldığı cədvəl oldu. Instagram səhifəmizdə tez-tez yazıçılar, əsərlərlə bağlı test sualları tərtib etdik, maraqlı faktlar paylaşdıq. Ümumi ilə bu il sosial mediada daha aktiv oldum. Nəhayət YouTube kanalı açdım. Kanalı açmaqda iki məqsədim var idi: unutqanlıqla mübarizə və auditoriya qarşısında nitq qabiliyyətimi inkişaf etdirmək. Son vaxtlar oxuduğum kitabların, baxdığım filmlərin süjetlərini, onların məndə doğurduğu təəssüratları bir müddət sonra unuduram. Ona görə qərara gəldim ki, belə kiçik videolar çəkim. Nə yalan deyim, bəyəndiyim bəzi buktuburlardan ilham olmuşdu. Sonra fikr verdim ki, hər növbəti videoda utanmaq, sıxılmaq hissim birgə nəzər azalır, özümü daha rahat hiss edirəm. Nəhayət neçə ildir özümə verdiyim sözü tutdum. Qorxumun üstünə getməyə və konfort zonamdan çıxmağa başladım. Lakin 2020-ci il üçün nəzərdə tutduğum ikinci planım alınmadı. Ümid edirəm gələni kitab klubu planımı reallaşdıra biləcəm. Şəxsi yeniliklərə gəldikdə, tərcümə etdiyim ikinci əsər Suzana Tamaro nun Kitablardan qorxan uşaq əsəri Mücrin əhşyatında işıq üzü gördü. Belə əsər-əsər deyirəm, böyük həcmli əsər deyil, kiçik bir hekayədir. Uşaqlar üçün nəzərdə tutulub. Yeni il hədiyyəsi üçün də yaxşı variantdır. Marketoloq bacarığım bu qədər. Mənim üçün əsas dəyişiklik e, mütaliə verdiyimdə etdiyim dəyişiklik oldu. Əvvəllər kitablar təkcə kağız formatdı. Oquyurdum bu elisə qadjetlərən dostlaşmağa başladım. Həyatıma Kindle və audiobooklar girdi. Bu da vaxtdan səmərəli istifadə etməyə kömək oldu. Bundan başqa şərh yazmaq vərdişimi geri qaytardım. Bununla da özümə verdiyim ikinci sözü tutdum. Özümə söz vermişdim ki, nə olursa olsun kitabı bitirən kimi, bir abzaslıq da olsa rəy yazmalıyam. Dəfələrlə olmuşdu ki, hansısa kitabı bitirmişdim, üzərindən uzun müddət keçmişdi. Onunla bağlı təsüratlarım köhnəlmişdi. Bir müddətdən sonra mənə maraqsız gəlir mişdi. Bu da sujeti unutmağıma, əsərin məzmunu yaddan çıxarmağıma səbəb olmuşdu. İlkin təəssüratın ən səmimi təəssürat olduğuna inananlardan biri kimi dəmiri istisdi döymək qərarına gəldim. Məncə bunun nöqtəsindən gələ bildim. Ən azından səyahətim buna bariz nümunədir. Baş tutmayan səyahətlərimizin, alınmayan planlarımızın, planlaşdıra bilmədiyimiz arzularımızın əvəzinə başqa şeylərdən çıxdım. Evdə sushi hazırlamağı öyrəndim. Artıq resepssiz çörək bişirə bilərəm. Mənim kimi təməbəllər üçün yoqanın ən yaxşı idman növü olduğunu bir daha özüm üçün aydınlaşdırmış oldum. Virtual ünsiyyətin fiziki yaxınlığı əvəzləyə bilmədiyini başa düşdüm və özümə söz verdim ki, koronavirusa əlaç taplandıqdan sonra dostlarımın bütün görüş təkliflərini dəyərləndirəcəm. Hələlik isə özünüzdən möğayət olun. Yeni iliniz mübarək. 2021-ci il bizi məyus etməyən bir il olsun.